Dəyər deyirik, bizi birləşdirən mədəniyyət kanalı və burada dəyərlərdən söhbət gedir və mədəniyyətimizin, dünya mədəniyyətinin incilərindən söhbət açıb və hazırda da biz çəhər çağını davam etdirərək mövzumuzu çox maraqlı bir yönə çevirəcəyik teatr mövzusuna və bugün bizim dəyərli qonağımız var, bu barədə məlumat vermişdi, amma hal-hazırda Nuranə xanım daha ətraflı məlumat verəcək ki. Bəli, Elnur, qonağımız var, verilişi anons edəndə də əziz tamaşaçılar diqqətinizə çatdırdıq ki, bugün bizim dəyərli professorumuz, əməkdar İncəsənət xadimi Məryəm xanım Əlizadə qonağımızdır və Məryəm xanımla biz Yux teatrının qurucusu, əməkdar İncəsənət xadimi Vaqif İbrahimoğlunun 70 illik yubileyi ilə bağlı söhbət aparacaq. Eyni zamanda bildiyiniz kimi bu il Yux teatrının 30 yaşı tamam olur və başqa hansı suallarımız olacaq izləyib görəcəksiniz. Hal-hazırda üst tuturuq Məryəm xanımın yanına. Məryəm xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun Məryəm xanım. Sizi yenidən görməyimizə çox şadıq. Həmçinin biz bu Yux teatrı ilə bərabər Vaqif İbrahimoğlu yaradıcılığı ilə bərabər, həm də qısaca olaraq biz istəyəcək ki, sizinlə bərabər 22-sindən 30-una qədər yaşanan Azərbaycanda teatr bayramı xüsusilə Cəfər Cabbarlı dramaturgiyasını sevən insanlar üçün teatr həftəsindən söhbət açacaq. Hoş gördük, sabahınız xeyirli olsun. Hoş gördük, hoş gördük. Cəfər Cabbarlı həftəsindən başlayaq. Başlayaq, sonra İcazənizlə... Vaqif İbrahimoğlu'nda dayanacaq və söhbətimiz davam edəcək. Noyabr ayının 23-ü, 30-u həqiqətən Cəfər Cabbarlıya həsr olunmuş bir teatr bayramı oldu. Bizim Mədəniyyət Nazirliyi təşkil eləmişdi bunu. Bilirsiniz ki, Azərbaycan Prezidenti hürmətli İlham Əliyevin sərəncamı ilə Cəfər Cabbarlının 120 illik yubileyi deməli qeyd olundu və bu yubileylər nə ilə əlamətdardır? Bilirsiniz, bugünkü günə gətirilir bu sənətkarlar, gənc nəslə tanıdılır və bilirsiniz ki, Cəfər Cabbarlı ədəbiyyatın klassik ənənələri əsasında yetişdi. Özü bir sənətkar olaraq, bir yazıcı, dramaturg. Amma müasir Azərbaycan dramaturgiyasının banisinə çevrildi. Və yeniliyə doğru can atırdı. Bütün gördüyü işlər ədəbiyyat tariximizə, teatr tariximizə yenilikçi, novator bir sənətkar kimi daxil elədi Cəfər Cabbarlını. Və onu da deyim ki, öz dövründə çox böyük şöhrət qazandı, böyük işlər gördü, az yaşamağına baxmayaraq. Azərbaycan teatrı üçün fəvqəladə böyük işlər gördü ki, bugün tariximizə baxanda fikirləşirsən ki, bu qədər az yaşamış bir insan bu işləri necə görə bildi? Özü də nəzərə alaq ki, dövr çətin dövr idi. Çox çətin dövr idi və o təbii ki, o təziklərin altında əzab çəkirdi. Amma görürsünüz, tutduğu yoldan geri dönmürdü. Azərbaycan teatrının bir neçə nəsil rejissorları, aktyorları, teatr rəssamları, bəstəkarları, yəni Cabbarlıya müraciət eləyən bu sənətkarlar bu zəngin ədəbi irs, dramaturji irs əsasında mən elə hesab eləyirəm ki, formalaşıb yetişiblər və bugün növbə bizim dövrümüzə gəlib çatıb. Mən bizim teatrlarımızda bir sizin tamaşaya baxa bilməmişəm. Səhv eləmirəmsə, dekabr ayının 14-də premyeradır. Bəli, növbəti premyeradır. Mütləq baxacağam və bütün tamaşaçılarımızı da mən ayın 14-də Gənc Tamaşaçılar Teatrında Oktay Eloğlu tamaşasına baxmağa dəvət edirəm. Bizim gözəl aktyorumuz çox istedadlı Elnurun ifasında. Bəli, biz bir Məryəm xanım onu sevinirik ki, Cəfər Cabbarlı dramaturgiyasında olan bir çox əsərlərə teatrlarımız müraciət etdi. Çünki, məsəl üçün, Akademik Milli Dram Teatrı ilə bu festival yekunlaşdı, Yaşar tamaşası ilə sonuncu dəfə dünən aldığım məlumata görə 1971-ci ildə hazırlamışdı bu tamaşa və yenidən illər keçməyinə baxmayaraq yenidən teatr nəfəsi aldı, teatr tamaşaçısı ilə görüşməyə bacardı və Cəfər Cabbarlı həftəsi də bax bu cür tamaşalarla, məsəl üçün, dönüş yeni bir həyatını yaşadı. Oktay Eloğlu yeni bir həyatını yaşadı. Aydın yeni bir həyatını yaşadı. Bölgə teatrlarımız da öz tövbələrini verdi Cəfər Cabbarlı həftəsindən. Paytaxt Bakıda onlar qonaq oldular və paytaxt sakinlərinə, teatr sevərlərə öz hazırladıqları tamaşaları təqdim etdilər və Cəfər Cabbarlı həftəsindən yan keçmədilər. Yəni bu həftənin bir üstünlüyü də odur ki, gənclərimiz
yaradıcı gənclərimiz qoşuldular bu işə. Bax, indi siz bizim Milli Akademik Dram Teatrındakı Yaşar tamaşasından danışdınız. Gənc Emin hazırlayıbdı onu. Çox gəncdi, istedadlı rejissordu. Sonra mən səhv eləmirəmsə, sizin də eşitdiyimə görə deyirəm, çünki baxmamışam sizin tamaşaya. Orada da gənclər çox fəal şəkildə tamaşaya, bu yəni yaradıcı heyətə daxil olublar. Və bilirsiniz, mən bayaq dedim, çətin dövr idi Cəfər Cabarlının yaşadığı dövr. Və böyük sənətkarlar həmişə o öz dövründə bir qoruyucu, bir elə bir ki, bir şirma, bir örtük salırlar da üstlərinə və yaratdığı obrazların vasitəsilə, gözəl obrazların yaradıcısıdır. Milli köklərimizə çox bağlıdır Cəfər Cabarlı. Eyni zamanda da üzünü dünya dramaturgiyasına, dünya teatrına, dünya ədəbiyyatına tutmuş bir sənətkar olubdur Cəfər Cabarlı və bugünləri də bizim gənclər, gənc nəsil, yaradıcı nəsil əgər Cəfər Cabarlıya müraciət eləyirsə, mən əlbəttə çox istəyərdim ki, onun gizlin qatlarda yerləşdirdiyi fikirləri üzə çıxarsınlar, o qatları bizə aça bilsinlər. Yəni, bəlli Cəfər Cabarlı yox, bizə məlum olmayan Cəfər Cabarlını ortalığa qoysunlar, onda əlbəttə biz çox məmnun olarıq və inanıram ki, elə bu proses gedir bizim teatrda. Cəfər Cabarlı hər zaman teatrın inkişafını istəyərdi. Teatrlar inkişaf eləsin, yeni teatrlar yaransın və bu minvalla yaşayaraq yaratdı və Azərbaycanımız da inkişaf eləyərək özündə teatr dünyasına bir yux teatrı bağışladı. Mən istərdim ki, elə yux teatrından danışaq, hansı ki artıq 30 yaşını qeyd edəcək. Gənc olmağına baxmayaraq artıq bir çox nəsil yetişdirən bir məktəb olub. Çünki bu məktəbin əsasını, təməlini çox dəyərli sənətkarımız, Allah ona qəni-qəni rəhmət eləsin, Vaqif İbrahim oğludur. Bugün yaşasaydı 70 yaşını qeyd edəcəkdi. Amma sənət yoldaşları, sənət sevərlər, onunla ünsiyyətdə olan bir insan kimi söyləyə bilərəm ki, onun söhbətlərindən doymaq olmurdu, yaradıcı söhbətlərindən və biz bugün onu xatırlayacaq. Çox gözəl keçid elədiniz Vaqif İbrahimoğluna və Yux Teatrına. Həqiqətən də o elə Cəfər Cabarlı yolu idi. Gəlirdi yenilikçi Cəfər Cabarlının yolu idi və Vaqif İbrahimoğlu mənim tələbə yoldaşım olub. Biz birinci kursdan necə əl-ələ tutmuşuqsa, onun ömrünün son dəqiqələrinə qədər biz bir yerdə olduq və mən buna görə taleyə çox minnətdaram ki, mən ömrümün böyük bir hissəsini qeyri-adi bir sənətkarla birlikdə yol getdim. Bu sözü, mənim bax bugün dediyim sözü, yuxcuların hər biri mənim qədər inamla, məhəbbətlə və bir xoşbəxtlik, məmnunluq hissləri ilə deyirlər. Və yalnız yuxcular yox, inanın, siz indi dediniz, Vaqif İbrahimoğlunu tanıyan, ona bir dəfə salam verən, o düşürdü onun o cazibəsinin altına və qutardı getdi, olurdu yuxcu. Nəinki bizimkiləri, xaricdə, Bakıda indi bu saat çoxdur da xaricilər, o vaxt artıq gəlirdilər və gəlib yuxa çıxırdılar. Bilirsiniz, gələndə yəqin ki, onlar fikirləşirdilər ki, bir üçüncü dərəcəli bir ölkənin indi biz teatrına baxacaq da və görürdülər ki, yox, bu qeyri-adi bir aləmə düşüblər və onlar da Vaqif İbrahimoğlunun cazibə qüvvəsinin altına düşürdülər və olurdular yuxcu. Nurhan xanım, belə bir sual formalaşır məndə ki, yəqin sizə də maraqlıdır, mənə də maraqlıdır ki, əgər Məryəm xanım Vaqif İbrahimoğlu ilə bir yerdə oxuyublarsa, çox güman ki, yux teatrının yaranmasının səbəblərindən birini siz bilirsiniz. Və mən istərdim ki, o mövzuya keçid alaq ki, yux teatrı necə oldu, yarandı. Çox güman ki, sizinlə də məsləhətləşiblər bu teatrın yaranmasında, çünki daimə yanlarında olmuşsunuz. Elə demə. Vaqif müəllimin ətrafında çox dövrünün çox, bilirsiniz, əsl ziyalı bir qrup toplaşmışdı. Əsl ziyalı, sözün əsl mənasında öz millətinə bağlı, xalqına bağlı, vətəninə bağlı, ədəbiyyatına, teatrına və s. Və bu necə başladı? Mən indi belə bir ekskurs eləyim. Bilirsiniz ki, bizim hörmətli xalq yazıçımız Anar müəllim o vaxtı Qobustan jurnalını
buraxırdı və bu da elə bizim milli düşüncəmizdə bir böyük partlayışa səbəb oldu. Bilirsiniz, elə mövzulara toxunurdu ki, elə bilin ki, o qadağan olunmuş mövzuları o dirildirdi, Dədə Qorqudu gətirdi, təzədən Üzeyir bəyə başqa tərəfdən bir baxış, tamamilə başqa bir optikadan Anar müəllim baxırdı bu mövzulara və təzədən elə bil ki, xalqa, gənc nəsilə qaytarırdı və o milli dəyərlərə ki, çox böyük qiymət verirdi, o Vaqifi dəstəklədi və Aktyor evində bir eksperimental studiya açdı, inandı, Vaqif ilə söhbətlərdən gördü ki, qarşısında çox ciddi bir adam dayanıb və onun o bədii proqramı həddindən artıq mükəmməldir. Ona inandı, çox qısa bir zaman içində bu studiyanın sözü söhbəti Azərbaycanı bürüdü və hətta sərhədlərdən də biraz qırağa çıxdı və sonra bu studiya Vaqif müəllim daha doğrusu gəldi bizim universitetin Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tədris teatrında öz işini öz qrupu ilə, öz heyəti ilə, yaradıcı heyəti ilə bu işi davam etdirdi və sonra da bizim digər görkəmli sənətkarımız xalq artisti Həsən Ağa Turabov bizim indiki Milli Akademik Dram Teatrında 4-cü mərtəbədə o mərtəbəni Vaqifə verdi ki, gəl işdə. Və dövr elə idi ki, bizim görkəmli ədəbiyyatşünas alimimiz Mirəli Seyidov milli köklərə qayıdışla bağlı məqalələrlə çıxış eləyirdi və yox mərasimi ilə bağlı onun yazıları getdi. Bu Vaqif müəllimi çox cəlb elədi və o başladı bunu öyrənməyə. Elə bilin ki, bu yox məsələsi bir bədahətən yarandı, qəfildən yarandı. Elə bil, mühid özü buna bunu diktə elədi. Bu məqamları mən deyirəm. Bəli, bəli. Və o vaxtı filosoflar, sonra Niyazi Mehdi, sonra Kamal Abdullah. Bəli. Yəni, mən bu siyahini uzada bilərəm. Bax, bu səviyyəli ziyalılar var idi Vaqif İbrahimoğlunun ətrafında. Və bir şey deyim də, indi sizə mənim bu fikrimi təsdiq eləyərsiniz. Böyük istedad sahibləri mənə elə gəlir ki, ilahi ilə hər an onların ünsiyyəti var. Və elə bilin ki, oradan ötürülənləri onlar özlərindən, öz süzgəclərindən keçirdib, çıxardırlar, xalqın ixtiyarına verirlər və bunlar çevrilir bir sənət əsərlərinə. Onu deyim ki, Vaqif müəllim elə bir zamanda atıldı ortalığa ki, Azərbaycan teatrı sanki qocalmışdı, ona yeni qan vermək lazım idi. Və o, bu yeni qanı verə bildi. Özünün belə çox cəsarətli ideyaları ilə və indi çox təəssüf ki, o az yaşadı. Bugün biz xoşbəxtik ki, biz müstəqil Azərbaycanın vətəndaşlarıyıq, sənət adamlarıyıq. Bizim dünyaya çıxmaq imkanlarımız var və mən indi imkan daxilində xaricə simpoziumlara, festivallara biz gedirik. Sizi inandırıram ki, Vaqif müəllimin 30 il, 35 il bundan əvvəl elədiklərini indi mən görürəm ki, Avropada eləyirlər və çox heyfsilənirəm ki, biz onu Avropaya çıxarda bilmədik. Hı-hı. Amma indi mən belə bir təklifimlə, bax, buradan da bu təklifimi səsləndirirəm ki, mütləq biz Vaqif İbrahimoğlu irsini, siz bilirsiniz ki, o psixosof poetikasının müəllifidir. Bu poetikanı dünyaya çıxarda bilən bir mərkəz mən yoxçuları çağırıram, inanıram ki, hamısı səs verəcək. Biz de inanırıq. Siz de səs verirsiniz. Mənim xanımla bugün çox maraqlı bir söhbət etdi. Azərbaycan Respublikası Əməkdar İncəsənət Xadimi Profesorumuz. Mövzumuz o qədər geniş bir mövzudur ki, dayanmadan söhbət edə bilərik. Saatlar yetməz bu mövzuya. Amma biz istərdik ki, bu mövzuda söhbətimizin yekunu nədən ibarətdir ki, biz sizin hər birinizi Yux Teatrının 30 illik və Vaqif İbrahimoğlunun 70 illik yubileynə dəvət edək. Harada, necə olacaq, ətraflı məlumatı əldə etmək üçün Yux Teatrına müraciət edə bilərsiniz. Mərək xanım, çox sağ olun ki, bizimlə bərabər oldunuz. Siz sağ olun ki, bizim toxunduk. Bu böyük və bənzərsiz
sənətkarımızı unudulmağa qoymursunuz. Amma qoy elə deyim də, sabahları, sabahları bizim Akademik Rus Dram Teatrında Yuh Teatrının 30 illik yubileyini dövlətimiz keçirdir. Bu, eyni zamanda da Vaqif İbrahimoğlunun həm də 70 illik yubileyi deməkdir. Hamını gözləyəcək. Akademik Rus Dram Teatrında hamını gözləyəcək.